Bakı Global Startup Ekosistemi reytingində 68 pillə irəliyib. Global Startup Ekosistemi indeksinin 2024-cü il üzrə hesabatının təqdimat konferansında bildirilib ki, Azərbaycan reytingdə 4 pillə irəliyərək top 80-liyə daxil olub. Bakı isə ən yüksək nəticə göstərən 350 şəhərdən biridir. Reyting hesablanarkən şəhərlərdə innovasiya mərkəzləri, investorlar, startup bazar həcmi, tədqiqat və araşdırma işləri kimi meyarlar nəzərə alınıb. Bu irəliləmənin əsas müsbət məqamları ondan ibarət ki, Azərbaycanın startup ekosistemini qlobal miqyasda təşviq olunur. Bizim startuplar, eyni zamanda bizim innovasiya mərkəzləri barədə məlumatlar beynəlxalq miqyasda təqdim edilir. Bunun nəticəsində də həm ölkəmizə xarici startupların, xarici mentor və investorların gəlməsinə səbəb olur. Eyni zamanda Azərbaycanlı startupların xarici investorlar, xarici innovasiya mərkəzləri tərəfindən tanınmasına dəstək nümayiş olunur.